Neft. Qara qızıl artıq 2 əsrdir ki, Azərbaycan tarixində mühüm rol oynayır. 19-cu əsrin sonu, 20-ci əsrin əvvəlində Bakıda baş verən bu neft bumu, neftdən gələn gəlirlər, paytaxtın Avropa simalı şərq kolorifli şəhərə çevrilməsinə, müsəlman ölkəsində qızlar üçün məktəbin açılmasına, şərqdə ilk operanın yaranmasına və digər bu kimi mütərəqqi yeniliklərə təkan verdi. Həmin dövrdə Bakı dünyanın ən iri neft mərkəzlərindən birinə çevrilmişdi. Belə ki, 1890-cı ildə Çar Rusiyasında çıxarılan neftin 97,7%-i Abşeronda hasil edilirdi. 1901-ci ildə isə dünya neft hasilatının təxminən yarısı Azərbaycanın payına düşürdü. Azərbaycan nefti ölkənin SSR-nin tərkibində yer aldığı zamanlarda da həlledici rol oynuyordu. 1941-ci ildə Azərbaycanda Sovet İttifaqında hasil olunan neftin 75%-i çıxarılırdı. Azərbaycan nefti 2-ci Dünya müharibəsində faşizm üzərindəki qələbədə mühüm rol oynadı. Azərbaycan müstəqilliyini bərpa etdiyidən sonra neft ölkənin oddan yaranan simur kimi pərvazlanmasında xüsusi əhəmiyyətə malik oldu. 1994-cü ildə ümumili lider Heydər Əliyevin rəhbərliyi ilə hazırlanan neft strategiyası və xarici şirkətlərlə imzalanan əsrin müqaviləsi həmin dövrdə postsovet məkanında ilklərdən biri və unikal platforma idi. Heydər Əliyev siyasi məharəti, uzaqgörənliyi hesabına xarici şirkətləri yenicə müstəqillik əldə etmiş, hərbi təcavüzə məruz qalmış, müxtəlif xarakterli risklərlə üzləşmiş bir ölkənin neft-qaz sənayesinə milyardlarla dollar sərmayə qoymağa təşviq edə bildi. Azərbaycanın imzaladığı neft-qaz müqavilələri, qara qızılın boru kəmərləri ilə ixracının başlanması ölkəyə böyük gəlirlər gətirdi. Bu, 20 il əvvəl, 1999-cu ildə onların saxlanacağı və aktivlərin effektiv idarə olunacağı bir qurumu Azərbaycan Dövlət Neft Fondunun yaranmasını şərtləndirdi. Bizim çox böyük maliyyə resurslarımız var. Artıq 99-cu ildən fəaliyyətə başlamış Azərbaycan Dövlət Neft Fondu bizim üçün çox önəmli bir amildir. Biz valyuta ehtiyatlarımızı artırırıq, hətta neftin qiymətinin aşağı düşməsi ilə əlaqədar yaranmış bəzi çətinliklər də bu yoldan bizi döndərə bilmədi. Biz hətta bu illərdə də öz valyuta ehtiyatlarımızı artırmışıq. Artıracağıq və əlbəttə ki, bizim maddi imkanlarımız daha da genişlənəcək. Azərbaycan rəhbərliyi neftin vacib, lakin tükənən bir sərvət olduğunu, ondan əldə edilən gəlirlərdən səmərəli istifadənin önəmini anlayırdı. Dövlət Neft Fondu məhz bu strateji missiyanı həyata keçirməli idi. Hazırda Dövlət Neft Fondunun gəlirləri neft və qaz sazişlərinin həyata keçirilməsi, aktivlərin idarə olunmasından əldə edilən vəsait hesabına formalaşır. Fondun büdcəsinin məxaric hissəsini ölkənin fiskal məqsədlərinə uyğun olaraq dövlət büdcəsinə edilən transferlər müxtəlif yönlü sosial və iqtisadi layihələrin maliyyələşdirilməsi təşkil edir. Beləliklə, hazırda Dövlət Neft Fondunda təxminən ölkənin ümumdaxili məhsuluna bərabər həcmdə, yəni 40 milyard Amerika Birləşmiş Ştatları dollarından çox həcmdə vəsait toplanıb. Dövlət Neft Fondunun əsas vəzifələrindən biri toplanan bu vəsaiti mümkün risklər nəzərə alınmaqla səmərəli yerləşdirmək və onun gələcək nəsillər üçün davamlı gəlir mənbəyinə çevrilməsini təmin etməkdir. Bu istiqamətdə fondun fəaliyyətinin əsasını uzunmüddətli dövr üçün nəzərdə tutulmuş şaxələndirilmiş qlobal investisiya portfelinin qurulması təşkil edir. Hal-hazırda fondun vəsaitləri dünyanın bütün regionlarına əhatə edən 50-dən çox ölkədə Amerika Birləşmiş Ştatları dolları, avro, ingilis funt sterlinqi və digər valyutalarda ifadə olunan istiqrazlar, səhmlər, daşınmaz əmlak və qızıl kimi investisiya aktivlərində saxlanılır.
Ulu Öndər Heydər Əliyevin dahiliyinin daha bir nümunəsi 1999-cu ildə Azərbaycan Respublikası Dövlət Neft Fondunun yaradılması oldu. Fondun əsas məqsədi Azərbaycanın zəngin neft və qaz ehtiyatlarından əldə olunan gəlirlərin toplanması və səmərəli idarə edilməsi idi. Prezident İlham Əliyevin daimi diqqəti və müdürük rəhbərliyi altında Dövlət Neft Fondu çox qısa bir müddətdə peşəkar vəsaitlərin idarə edilməsi üzrə beynəlxalq nüfuzlu bir quruma çevrildi. Dövlət Neft Fondu topladığı vəsait hesabına dövlət büdcəsinə transfer ödənişlərini etməklə ölkədə makroiqtisadi sabitliyin və fiskal dayanıqlığın qorunmasını təmin edir. Dövlət Neft Fondunun vəsaiti hesabına Azərbaycan üçün prioritet olan strateji əhəmiyyətli, iri miqyaslı sosial-iqtisadi layihələr maliyyələşdirilib. Onlar əhalinin sosial rifah halının yaxşılaşmasına, strateji infrastruktur sahələrinin inkişafına yönəlib. Bu layihələr müxtəlif sahələri əhatə etsə də, onları birləşdirən bir ümumi məqsəd var. Ölkə vətəndaşlarının bugününün və gələcəyinin təmin edilməsi. Ümumilikdə Dövlət Neft Fondu Azərbaycan iqtisadiyyatının özülünü təşkil edən bu layihələrin maliyyələşdirilməsinə 9 milyard 300 milyon Amerika Birləşmiş Ştatları dollara vəsait ayırıb. Dövlət Neft Fondundan ayrılan ilk vəsait Ermənistanın Azərbaycana təcavüzü nəticəsində öz yaşayış yerlərini tərk etməyə məcbur olmuş. Müvəqqəti olaraq çadır şəhərciklərində məskunlaşmış qaçqın və məcburi köçkünlərin sosial məişət problemlərinin həllinə yönəldilib. Prezident İlham Əliyevin 2003-cü ildə söz verdiyi kimi, bir neçə ilə çadır şəhərciləri tamamilə ləğv edildi. Orada yaşayan insanlar üçün lazımi infrastrukturla təchiz edilmiş yeni qəsəbələr salındı. Bu işlər Dövlət Neft Fondundan ayrılan vəsait hesabına həyata keçirildi. Fondun maliyyələşdirdiyi ən vacib layihələrdən biri də xaricdə təhsil proqramıdır. Sürətlə inkişaf edən dünyada insan kapitalı əhəmiyyətli rol oynayır. Bugün ölkələr peşəkar milli kadrlar hazırlamaqla öz gələcəklərini təmin etməyə çalışırlar. Prezident İlham Əliyev Qara Qızılın insan kapitalına çevrilməsi konsepsiyasını Azərbaycan üçün prioritet elan edib. Dövlət Neft Fondu bu çərçivədə 2007-2015-ci illərdə Azərbaycan gənclərinin xaricdə təhsili üzrə dövlət proqramını maliyyələşdirib. Proqram çərçivəsində 3500-ə qədər azərbaycanlı gənc dünyanın 32 ölkəsində olan ali məktəbdə, o cümlədən Harvard, Yale, Oxford, Cambridge, Sorbonne, Kyoto kimi ən nüfuzlu universitetlərdə təhsil almaq imkanı əldə edib. Bu, fondun ölkənin gələcək inkişafına, kadr potensialının artırılmasına yatırdığı ən mühüm sərmayədir. Bununla yanaşı, Dövlət Neft Fondu beynəlxalq miqyaslı layihələrin də həyata keçirilməsində mühüm rol oynayıb. Fond Azərbaycan neftinin dünyaya nəqli kimi mühüm bir funksiyanı yerinə yetirən Bakı-Tbilisi-Ceyhan boru kəmərinin tikintisini, Azərbaycan qazını Avropaya çıxaran Cənub Qaz Dəhlizi boru kəmərləri sisteminin yaradılmasının maliyyələşdirilməsində iştirak edib. Fondun vəsaitindən Trans-Avropa və Trans-Asiya dəmir yolu şəbəkələrini birləşdirəcək və region ölkələrinin tranzit potensialının artırılmasına xidmət edən Bakı-Tbilisi-Qars dəmir yolu xəttinin tikintisində istifadə edildi. Eyni zamanda fond Bakı və ətraf əraziləri içməli su ilə təmin edən Oğuz-Qəbələ-Bakı su kəmərinin tikintisini maliyyələşdirib. Dövlət Neft Fondunun vəsaiti hesabına həyata keçirilən Samur-Abşeron suvarma sisteminin yenidən qurulması layihəsi Bakı və Sumqayıtın, ölkənin şimal zonasının və Abşeron yarımadasının içməli su ilə təminatını gücləndirməyə, şimal bölgəsində torpaqların suvarma sisteminin əhəmiyyətli dərəcədə yaxşılaşdırılmasına imkan verdi. Dövlət Neft Fondu Azərbaycanın xaricdə iri istehsal sahələrinin yaradılmasını da maliyyələşdirib. Bu baxımdan ən miqyaslı layihələrdən biri Türkiyədə. Azərbaycana məxsus olan Star Neft Emalı kompleksinin tikintisidir. Bu kompleks neft emalı məhsullarının Avropa bazarlarına çıxarılmasına imkan verir. Dövlət Neft Fondunun fəaliyyətinin ən vacib prinsiplərindən biri şəffaflıq və hesabatlılıqdır. Fond tərəfindən şəffaflığın təmin edilməsi ilk növbədə fəaliyyətinin müstəqil beynəlxalq nüfuzlu auditor tərəfindən yoxlanılması vasitəsilə həyata keçirilir. Əlamətdardır ki, Dövlət Neft Fondu Şərqi Avropa və MDB məkanında Birləşmiş Millətlər Təşkilatının dövlət xidmətində şəffaflığın, cavabdehliyin və məsuliyyətin artırılması üzrə mükafatını alan ilk dövlət qurumudur. Dövlət Neft Fondu dünyanın 60 suveren fondu arasında şəffaflıq və hesabatlılıq indeksi üzrə 4-cü yerdədir.
Eyni zamanda 2018-ci ildə fond dövlət vəsaitlərinin effektiv idarə olunması göstəricisi üzrə dünyanın 100 investor arasında 10-cu yerdə qərarlaşmışdı. Dövlətin fondu Azərbaycan xalqının malik olduğu sərvətdən düzgün, səmərəli və effektiv istifadə olunma mexanizmidir. Ölkə iqtisadiyyatının neftən asılılığının azaldılması ilə onun şaxələndirilməsinin təmin edilməsində dövlətin fondunun danılmaz payı var. Fond, hər bir vətəndaşın, toplumun və ümumilikdə dövlətin gözəl gələcəyinin təminatı vasitəsidir. Bu, dövlətin fondunun missiyası ölkə rəhbərliyinin onun qarşısında qoyduğu vəzifədir. Şəffaf vəsaitin saxlanması və idarə edilməsi üçün Dövlət Neft Fondu yaradılmışdır ki, bugün dünya miqyasında ən şəffaf suveren neft fondlarından biridir və bütün aparılan infrastruktur və yenidən qurma işləri bir məqsədi güdürdü ki, Azərbaycan iqtisadiyyatı çox şahəli olsun, biznes imkanları genişlənsin və neftdən və qazdan asılılıq daha da aşağı düşsün.